Təzə evləndiyiniz vaxtlarda nərmə-nazik, gülümsəyən, utancaq, utandığından gözlərinin içinə baxa bilməyən bir qız idi. Və indi səni eşitsin deyə hər gün qışqırırsan, hər gün ağlayırsan. Sən nə qədər bağırırsan bağır, onun qulaqları eyni qədər kardır. Davalarınızın məzmunu dəyişir, sən deyingən arvada dönüşürsən, amma əslində hər gün demək istədiyin şey eynidir. Daha gözlərinə qaçırmırsan danışan, düz gözünün içinə baxırsan. Bəlkə eşidər, bəlkə anlayar, nəyisə dəyişər deyə düz gözünün içinə baxırsan. Əvvəllər sən utandığından ona baxa bilmirdin. İndi o utanmazdı deyə baxır. Bir kişi soyuduqca həyatı sorğulamağa başlayır qadın. Bir kişi eşitmirsə, səsi korlanırdadır. Neysə, sən özün hər şeyi bilirsən. Özünü korlamağa dəyməz, bilirsən. Eşitməyən bir adamı bu qədər bağıraraq danışmağa çalışmağındır. Hər gün, hər gün, hər gün başqası tutar deyə bu dünyada vaz keçə bilmədiyimiz nə qədər adamımız var.